Salam değerli izleyiciler, hoş gördük her birinizi. Değerli izleyicilerimiz, bak şimdi biz bu gördüğünüz çayı adlayıcı bu tarafa cemiyle. Cemi gelir inşallah. Buradan maşınız adlayıcı bu tarafa. Buradan fırsatdan istifadə edib Azərbaycanımı salamlayıram. Azərbaycanlılarımı salamlayıram. Allah hər birinizdən razı olsun. Maraqlı çəkilişimiz olacaq. İzləmədə qalın. Və kanalımıza abunə olun ki, maraqlı çəkilişlərimizdən xəbəriniz olsun. Bugün inşallah Poladan mən qonağıyam. Ailəlik gedirik ora. Gözləyirik gəmi gəlsin, biz aparsın, otaya çıxasın inşallah. Gəmi yaxınlaşır. Mən burada qışda olmuşdum. Qışda yani belə şey görmədim mən. Böyle plama çöpün üstüne gelip çıxırdı o başa. Ama indi donuyordu da her taraf. Ama indi cami gelir burada boşaldı. Bu taraftan da parır orada boşaldır. Çok maraqlıdır. Yani mene maraqlıdır. Birinci sefer görürüm ona göre. Poladan bugün maşın gönderir. Oğlu Kemal gönderir. İlalevi gedirik inşallah. Poladan bugün konağı oluyor. Allah canı sağ eləsin. Artıq gəmidə gedirik. Düz yer çıxacaq deyə bax orada işıq gələn yerə. Maşınımız da burdadır. Tam oturur uşaqlar maşın. Güzel de hava var, yaman soyuqdur. Bir sattıq bu kaya. Şuan vur Kemal güzel. Şuan vur silsin. Körpünü söküdür abi lan.